Gənc müğənni Samir Beləsubarı həmin gün sujet efirə gedəndə qonaq idi. Səadət xanımın nəyə ehtiyacı varsa, mən onları alıb ona çatdıracağım. Artıq alınır. Bu efirdə mən televizor demişdim, amma sonradan gördüm ki, çörək peçinə də ehtiyacı var. Yəni, bunu da mən aldım. Hava xoş olsun, produkt almışam. Ərzaq almışam. Aha. Bax, Samir, Saadət xala bu evdə tək yaşayır. O, iki dənə. Ay, salam, Meleykim. Salam, Meleykim. Ay, salam, Meleykim. Sana mənim canım. Can. Ana dəyişdi. Şeir belə, oxuyan canına qurban olur. İndi gələyim sən. Sana çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Elgiz müəllimə də, Şəfqa xanıma da. Subhana sağa da çox sağ ol. Çox sağ olun, çox sağ olun. Allah sizdən razı olsun. Allah sizdən razı olsun. Bax, Sami. Samirə qurban olum mən. Bax, sənə televizor da alır. Sən dedin ki, çörək peçi ehtiyacım var. Ayaqlarım yeriyə bilmədiyim üçün sən çörək çıxmırsın. Sağa qurban olum. Bax, sənə çörək peçi da alır. Çox sağ olun. Televizor da alır, bu da sənin ərzəlin. Mən elə qadın olmamışım, mən başı qarnını doğurmuşam. Nə günəşə, nə idə, qurban olum anamə də layla idə. Şirin yuxu tapım mən, hər gün, hər an, hər ay idi. Qurban olum, ana mənə layla idi. Qurban olum, ana mənə layla idi. Kim deyir, sevməyir, hər raxələf evladı yana. O necə sevməyir ki, çəkirim nəzabı dağı yana. 9 ay zülmü qaranlıqda yedir, dər balanı gətirər, qız səkədər, qəm gecə gündü zamanı. Bəzənə zahil qır, ya ananı, ya balanı, biyaz alda həyata, bəxş edər evladı yana. Kim deyər, sevməyir, hər naxələf evladı yana, evladı yana, evladı yana, evladı yana. Bax, gördüyümüz axsaqqalımız bizə yaxınlaşdı ki, mənim də yardıma ehtiyac doğrudan da. Yəni, mən baxdım, ürəyim ağrıyır ki, ayaqları... Allah köməyiniz olsun, Allah razı olsun. Şəfqə xanıma da, Elgiz bəyə də, Allah can sağlığı, uzun ömür versin. Sağ olun, Allah razı olsun. Allah sizə köməyiniz olsun. Bundan halal xoşunuz.